Xaçmaz rayonunda bıçaqlanma hadisəsi baş verib. Hadisə rayonun Nabran qəsəbəsində qeydə alınıb. Xəsarət alan Nabran qəsəbə sakinləri 27 yaşlı Famili Sayıb, 39 yaşlı Samir Səmədov və 38 yaşlı Robert Məmmədəliyev Xaçmaz Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Famili Sayıb və Samir Səmədova qarının ön divarından kəsilmiş, deşilmiş yarası, Robert Məmmədəliyev isə sağ saidin kəsilmiş yarası diaqnozu qoyulub. Hadisənin hansı şəraitdə və kim tərəfindən törədilməsi məlum deyil. Faktla bağlı Xaçmaz rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Cabir Məmmədov, Emin Kərimov, Səs TV, Xaçmaz.